Xalq artisti Ramiz Məmmədov vəfat edib. Big Az Qafqaz infoya istinadən xəbər verir ki, bu barədə sosial şəbəkələrdə onun sənət dostları məlumat yayıb. Tanınmış aktyorun uzun müddətdir xərçəng xəstəliyindən əziyyət çəkdiyi bildirilib. Qeyd edək ki, Azərbaycan Dövlət Akademik Musiqili Teatrının aktyoru olan Ramiz Məmmədov 2013-cü ildə Azərbaycanın xalq artisti fəxri adına layiq görülmüşdü. Allah rəhmət eləsin.